Yeni fəaliyyətə başlayan ilk dost mərkəzinin iş prinsipləri açıqlanıb, mərkəzdə vətəndaşlara 126 xidmət təqdim olunur. Yasamal rayonunda fəaliyyətə başlayan ilk dost mərkəzində il ərzində 100 minən artıq vətəndaşa bir pəncərə prinsipi əsasında əmək, sosial müdafiə, məşğulluq və əlillik sahəsində xidmətlər göstəriləcək. Əsas məqsəd tam şəffaf və operativ vətəndaş məmnunluğu və nəzakətliyi prinsipi əsasında xidmətlərin təşkilidir. Mərkəzdə yerləşən iki xidmət zalında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin aidiyyatı qurumlarının fəaliyyəti əlaqəli şəkildə təmin edilib və bu istiqamətdə 126 xidmət təqdim olunur. Əsas hədəf məşğulluq, əmək, əlillik və sosial müdafiə sahələrində xidmətlərin keyfiyyətinin yüksəldilməsi, şəffaflığın artırılması və vətəndaş məmnunluğunun təmin edilməsidir. Mərkəzdə funksional yardımçı xidmətlər də var. Vətəndaşların bank və notarius xidmətlərindən istifadəsi üçün zəruri imkanlar yaradılıb. Xidmət zalları pensiya, sosial sığorta, əlillik, sosial müavinətlər və təqaüdlərin ödənilməsi, müxtəlif sosial xidmətlər, məşğulluq sahəsində xüsusən özünə məşğulluq, işsizliyin aradan qaldırılması ilə bağlı olan xidmətlərin göstərilməsi nəzərdə tutulub. Eyni zamanda dost mərkəzlərində tibbi sosial ekspertiza komissiyası, yəni əlilliyi olan şəxslərə xidmətlərin göstərilməsi, əlillik statusunun alınması və digər xidmətlərin göstərilməsi nəzərdə tutulub. Mərkəz ilkin mərhələdə Bakının Yasamal və Səbalı rayonlarının əhalisinə xidmət edəcək və gün ərzində 350 vətəndaşı qəbul edəcək. Dayanıqlı İnkişaf və Sosial Təminat Agentliyinin mərkəzi aparatında 312 nəfər, mərkəzdə isə 100-ə qədər sosial agent və sosial işçilər fəaliyyət göstərir. Eyni zamanda mərkəzə Gənc Dost proqramı üzrə 50 könüllü cəlb olunub. İşçi heyəti Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin daxili işçi ehtiyatlarından və işə qəbul prosesindən cəlb olunub. Onlara 2 ay ərzində fəaliyyət istiqaməti üzrə eyni zamanda psixoloji təlimlər keçirilib. Mən sosial agent olaraq pensiya sahəsinə baxacağam. Vətəndaşlara, yəni pensiya sahəsində xidmət göstərəcək. Elektron qaydada pensiyalar təyin olunur bildiyiniz kimi. Elektron qaydada pensiya təyin olunmayanlar da sənədləri qəbul biz edəcəyik və heç bir əlavə bir bir orqana göndərilmədən dost mərkəzində pensiya təyinatı aparılacaq vətəndaşlara. Mərkəzin xidmətlərindən şəxsən gələrək, eləcə də telefon və ya internet vasitəsilə müraciət edərək istifadə etmək mümkündür. Eləcə də səyyar xidmətlərin həyata keçirilməsi nəzərdə tutulur. Mərkəzdə vətəndaşlara məsləhət və məlumat xidmətləri də göstəriləcək. Bu və ya digər sosial hüquqları barədə məlumat veriləcək. Eyni zamanda mərkəzdə peşəkar psixoloqlar və pedaqoqlar fəaliyyət göstərəcək. Qeyd edək ki, DOST konsepsiyasının əsas təşəbbüskarı 1-ci vitse-prezident Mehriban Əliyevadır. 2018-ci il avqustun 9-unda prezident İlham Əliyev Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin yaradılması barədə fərman imzalayıb. Ötən ilin dekabrında agentliyin əsasnaməsi və strukturu təsdiq olunub. 2019-2025-ci illərdə Bakıda və regionlarda 31 dost mərkəzinin istifadəyə verilməsi nəzərdə tutulub. Nailə Həsənova, Rüfət Ələkbərov, CBC.